Bunlar okuyor.
Gen savaşı həm də bizim bir ədəbətanlıq zirvəsidir. Mən düşünürəm ki, onun səhnə davranışı, səhnədə Anadolu'yla Azərbaycan büdcəsi bir sintez eləməsi və onun daxsallarında bu işlərin boşa getməsi bir zamanlar bizim təyin etdiyimiz Türk dünyasının birliyi və onun birliyi ilə bağlıdır, o iddialarla bağlıdır. Onun təbiyyət ayəsindən ekspresiyalarla olur, atasının güllələnməsi faktları danışacaqlar. Mən ona görə hamımızı salamlayıram. Bugün bizim Asya Türklərinin nümayəndələri buradadır. Bugün bizim tələbçilər, saz, söz ustaları, şairlərimiz buradadır. Bugün bizim Avropadan qonaqlarımız var. Onlar da iştirak edəcəklər. Avropa, Türkiyənin yerindəyinin rəsmi şəhərlər bizim tədbiq olacaqlar. Yəni ki, onlar doğru sürmələr gələcəklər. Bizim həm də burada bir yəni ki, təfriki imkanlarla bağlıdır. Biri onun ruhanisini səsləndirmək istədir. O da yəni qalınacaq. Amma məclisimiz davam edək, açıq elan edək. Və bu səhnəyə mən kimləri, yəni bilgisayarlar olaraq öyrəndim, bildiyim oldu ki, Hüseyin Sarıçlı'nın sağ qalan şəhidlərindən biri Şövrə Əhmət edildi, Sarıçlı qalan. Buradadır, bu səhnədə bu oldu. Bizi Sarı Sövrə Kulu olan, onun dərindən bilə bizim Qara Şübəyin təyərli oğlu, Orçan Cəbəyət Karışıq, Elməlisin başları Salman Bəyin idarə edəcək. Bizim doğrudan da borçalımızın gürür olan, küçüğün gürür olan, din bir yoldan olacaq ilə, heç zaman əyin ilə Abbas Abdullah bu olacaq. Elməyə Azərbaycanda gedəcək. Ona görə Elməyə Azərbaycanda o səbəbdə bu təyərli oğlu. Və mən sözü indi tam bir salamlar da bir daha sözü səbəbdə verirəm. Buyurun, yəqin ki, Murat Bəy, ifa edəcək, Murat Salam Bəy, buyurun. Bu da sizin. Hə, üzr istəyəm, bir dənə. Yəni, bir məsələ də qeyd edin, büyük bir tədbirimizə biraz bunu bu ara qədər biz eksüzü sağlarız. Yəni ki, Hüseyin Sarıçlı haqqında yazanlar çoxdur. Amma son yazılan ədəbiyyatlardan biri bizim Osman Ədəboğlu söz alanı kağıdı məhz Hüseyin Sarıçlı'nın 100 illiyinə həsr olunur. Burada ayrı-ayrı söz alanlarını sənət adamlarının, bilim adamlarının fikirləri var. Təbii ki, Orta Cəmiyyətin səhv olan mənfi də olur. Amma o adamlar oradakı söylüyürlər ki, onlar biz təmsiyyində Osman Təzərəf çatmışlar. Yəni, belə kitablarda biz olmalıdır. Həm də bu günlərin bu simbolik olaraq bu kitabın təqdimatıdır. Bu kitabın təqdimatıdır, kitab az sayılır. Yəni, məhzələrdə az edilir. 20 kitabdır. Onu da icazənizlə mənə buraxarsınız. Buraxlarınız var. Söz adamları var, asaq onlar var, onlara saydır verək, amma digər insanlarımıza da Allah'ın köpəliyi ilə yalnız çox olandan sonra yaşatacaq. Söyün, təbii ki, təşəkkür edin, yalnızlar, təşkilətimiz, Osman Bəyə də burada bir yüzə qədər imza var ki, hər birini qələbisi olsun. Bu da bizim vəhdət düşündür, birini düşündür. Yəni, bu ülkü məclisimiz, Söyün Sarıçlı'nın yüzünün əzə olunur. Həm də bir gecədir, həm də bir çalı təşkilatı. Təşəkkür edin. Əzəl oğullarım, əzələrin üstələrinə xoş gördünüz. Allahımıza can sağlığı. Allahımıza can sağlığı bizə. Gözəl, gözəl bir tədbirə görürsünüz. Bugün Borçalının, elə də Türk dünyasının azman bir sənətkarı, Aşıq Hüseyin Sarıçlı'nın yüzünlüyü ilə bağlı Borçalı tədbirəni belə qəbul gəldi ki, aprel ayının sonunda onun tədbirini Hüseyin Sarıçlı'nın adına bağlasın. Və bu mənada biz büyük gün, demək ki, Gürcüstan ziyalıları, Azərbaycanda Hüseyin Sarıçlı yaradılan qurumda olan insanlar buraya yığışmışdır ki, Hüseyin Sarıçlı'nın bağlı xatirələrimizi dəyik. Kiminsə sənət adamlarından şeyləri səsləndirsin. Burada Hüseyin Sarıçlı'nın canlı şəhidi Murad Bəyə yaşayır. Murad Bəyə onun bağlı xatirələrini söyləsin. Eyni zamanda bizim aşılarımız var. Hüseyin Sarıçlı'nın bağlı müəyyən ifalarını eşitləcək. Yadınıza salmaq istəyirəm ki, Hüseyin Sarıçlı 1916-cı ildə Gürcüstanın
Borcu rayonu Sarasta kəndində Borçalının tanınmış işçilərindən olan Qurbanın ailəsində dünyaya göz açıdır. Hələ erkən yaşlarında, təxminən 15-16 yaşı olan ərəfələrdə 1931-ci ildə Sovet SSR hakimiyyətləri başlayıb və Şeyh Sarasili ilə uşaqlıqdan Saraslı kənd orta məktəbində oxuyub, atamın təhsil alıb, Şeyh Sarasiliyə öyrədən Saraslı İsmail işləyir, Haşır İsmail. Şeyh Sarasili uşaq yaşlarından Haşır İsmail'in yanına gedirik, digər nümayəndələrindən də yaxın təməsdən olub. Bu mənada quşçu Haşır İbrahim'in Sarvan bayramının, bayramının ona müxtələşməsində, təcrübə toplanmasında böyük zərbət oldu. Ümumiyyətcə, Türk dünyasında, Türkiyədə, Orta Asiyada, Azərbaycanda, Borcalı Türk bölgələrində tanınır, hörmətlə anılır və məclisləri idarə etməyə başlayır. Eyni zamanda şeir sərasını özü yaratıcı aşıq olur. Şeirlər qoşub, dastanlar yaradıb və bu mənada həm də nətər özüdür vaxt Haşır İsmailin, Quşçu İbrahimin, Sərvan Bayramın yanına gedərək Haşır sənətinin sirlərini öyrətmək özündürlükdə zamanlara Haşır sənətinin incəliklərini, onun xırdanlıqlarını öyrətdi. Nurəddin Qasımlı bilavasitə Şeyh Sarasının şəhidləri oldu. Buraya təşrif buyuram bütün insanların hamısına. Öz minnətlərimi bildirirəm ki, bugün mənim ustadımı qəbul etdə 100 yaşını tamamlanan günündə iştirak edirəm. Mən birinci onu demək açıqlamaq istəyirəm ki, bir axşam dərs keçə-keçə dedim, ay sənəm, nə tər oldu sən aşıq oldun. Səndən yaxşı sərkərdə dolardı, qoşun böyük dolardı. Başqa-başqa sahələrdə çox istedadlı hər bacarın var, dedi o. Mənim açıq olmamın səbəbi dədəmi güllələmişdilər. Onun başının sümüyündən bir balaca qırını biri tapıb gətirib vermişdi öyə nənəmə. Nənəm onu qoruya-qoruya sandıqda saxlayırdı. Hər axşamlar günüzlər çıxardırdı, ağlayırdı, ta duana kim ondan sonra bükürdü sandığa qoydu. Mən onun dediyi bayatıları sinəmə köçürdüm. Ah, naləsini saza köçürdüm. Mənim açılığımın səbəbi oradan başladı. Özü çox gözəl söhbətlər eləyir. Deyirdi, mən canavar sürüyünə dağ edən qaydası mən də el yaylağa köçəndə yaylağa köçürdüm. Arana gələndə elən abinə. Qaydır. Şön Saraçlı çox bir sadə şəkildə bir aşıq oldu. Yəni danaçı, buzoyçu, yolda, izdə bir adamın oğul xətirini qırmadım mən. Meşi ilə gedirdim, görürdüm bir naxırçı qavama yürüdü ki, aşıq bizə bir hava oxuyla. Sazımı çıxardırdım, həmə bir hor dincəlirdim. Həm onların könlünü alırdı. Allah Hüseyin Saraçlı ilə bana var, bütün keçmiş ustadların hamısına Allah rəhmət eləsin qəlibə. 12 İmam Din Məhəmməd Şahinli, kəlmə deyib söz yazana rəhmət. Nizami Füzuli, Fironi Sədi, Vidadi Vaqifə Vurğuna rəhmət. İstərəm sözünə mən qulaq asım. Olmadı dünyada sənin üçün xasım, ustalar ustası, ay dədə qasım, elm dəriyə sənin mənələ. Bərilahim xəlq eylədi dünyanı, ab ateş xakibaddan insanı, dollu əbzər, molla, cuma, xaqani, onlar kimi əl ürünlərə. Ustad namə uzundu vaxtınızı almaq istəmirəm. Bütün cəmi ustadların hamısına
Allah rəhmət eləsin. Mən də sizə böyük razılığımı bildirirəm ki, ustadımın 100 illik yubileyində gəlib iştirak edirsiniz və şənləndirirsiniz. Çox sağ olun. Ha, bir divanı oxuyaq. Bəlkə bir ağızda olsun. Dedi, cavan vaxtımda mənim qoyum əliyirdi, eşidirdim. İndi qocalmışam, eləcə ağzını açıq yumur. Saz biraz alçaqdı, bağışlayın, indi alçaqdan oxuyacaq. Dedi, yer yar, hey yar, yar həbib, yaxud da sən məmmədə. Yazılanlar ey geldi başa, kalemine çok şükür, cümlemize murad veren keremine çok şükür. Gerder ey dört baş kitabım, ben kutluyum. Bir götürdü yoldura, bir kelamına çok şükür. Aşklardan fərqli olaraq özü şiir yazdım. Özü dastan qoşur və bilavasitə Bağdat mübirçisi, qürbət kərəmsi, aşıq şiir sanatçının adına bağlı olan saz havalarıdır. Aşıq şiir sanatçının yaradıcılığı çox rəngarəngdir. Bu mənada aşıq şiir həm də yaradıcı aşıq olduğuna görə Fəxrəli şair Nəbinin, şair Ağacanın onun yaradıcılığında xüsusi rolu, yəni şiir yazmağında, dastan qoşmağında xüsusi rolu insanların aşıq şiir sanatçısı. Demək, aşıq şiirin Hüseyin sanatçısının şiirlərindən biri, bu qoca dünyanın əşrəfi insan, mənəm, mənəm deyir, öpməsin gərək. Onun əməlinə el qiymət verər, şərəfsiz yaşayır, getməsin gərək. Aşığın avazı gəlsin uzaqdan, aşığın avazı gəlsin uzaqdan, keçsin imtihandan, çıxsın sınaqdan, desin həqiqətdən, danışsın haqdan, illərə xəyanət etməsin gərək. Hüseyin Saraçlının keçibdi yaşı,
Telli saz həmişə olub sirdaşı, sənət meydanında ağarıb başı, saldığı bu yol iz itməsin gərək. Hüseyin Saraçılının bilavasitə Hüseyin Saraçılı yaradılan bilavasitə sənətlə, şiirlə, dəyər edən bizim elimizin ziyalılarının biri, ağsaqqalımız Abbas Abdül Yaşıl. Buyurun Abbas Abdül. Çok sağ ol. Senin sanatçı hakkında saatlerle danışabiliriz. Ben ümumiyyətlə Borçalı Aşıq Məktəbi dedikdə bizim gördüyümüz, şəxsən şahid olduğumuz aşıqlar gəlir. Ya da Aşıq Əmrah, Aşıq Kəmandar, Aşıq Söyün Saraclı. O bir aşıqlar da dəbi, ustad aşıqlar idi filan. Amma bunları şəxsən görmüşdük, şəxsən söhbət eləmişdik. Aşıq Əmrah sazı ilə məşhur idi. Sazı ilə şöhrət qazanmışdı. Kəmandarın həm səsi vardı, həm sazı vardı. Aşıq Hüseyin nümunəvi havaları, ağır havaları ürəkdən oxuyur. Aşıq Hüseyin dəfələrlə mənim övümdə olub, dəfələrlə onun oxumasına şahid olmuşam və onu həmişə rəhmətlə anıram. Aşıq Hüseyin haqqında dediyim kimi zərlərlə danışmaq olar, amma mən onu rəhmətlə anıram və ona böyük Allahdan rəhmət diləyirəm. Çox sağ olun, dostlar. İndi sözü aşıqlarınıza verin. Deməli, burada Hüseyin Saraçlı yaradığından Əsli Kərəm dastanından bir parça. İndi xaric edəyək. Aşıq Cahangir, Aşıq Əsli, Aşıq Tərmiyyə, buyurun. Öyle Hüseyin Saraçlı'nın öz səsindən dastanı olarsa, Ay söyləm dedi, bu da yaman dedi, qılıqlanır. Elə inanmaz duruma bax. Mən də acıqdan elə bunun sazını götürdüm üçün üstündən. Bir hava çaldım, oxudum. Dedi bana, oxuyanda dedi, bir heç aynanın qabağında dururam. Dedim, ay söyləm, aynanın qabağında nəyə dururam? Dedi, rəhmətli oğlu, oxuyanda dedi, ağzın elə canavar ağzı kimi elə ayırırsan ki, dedi. İkinci sətirinə dedi, nəfəsini çapın. İnan elə bilməni yıldırılmış. Bunlar çıxdılar, getdilər. Gəlmişəm indi evə güzgünün qabağında özümə divan idi. Saz əlində boyuza büzə çalıqıram. Qururam, ha, bu rəhmət, doğru deyək. O qədər bağırıram, o qədər şıqırıram ki, doğrudan da ikinci səhirə sözümü çatdıram. Salman qardaşımız dedi, Kərəmdən bir parça, indi aşılarımız da buradadır. Vaxtımız az olduğundan az-az danışacaq. Mən bu hissəsini götürdüm ki, Kərəm lələsini də götürür, əslinin dalından yola düşür. Bu hansı məqamıdır? Çoban mənim xan əslimi gördüm. Çobandan nə soruşur? Çoban ona nə cavab verir? Xoşbəxt olun. Hamınız, hamınıza uzun ömür can sağlar dilirəm. Yani her şeyi
səhvi ilə balabam deyişirdilər. Dünyada doymam olmaq sözlərindən. Çox gözəl deyişirdilər. Elə bir ki, mən çoraldan deyirdi, nə təhsildən deyirdi. Demək, həftələr ama olsam, doymazdı burmalı. Çox gözəl aşırıyız, çox gözəl adamdı. Onun böyük bizim sözdə qalıyordu. Gəlir qonağı. Aşıq sərdi də çox yaxşı. Allah hamısına rəhmət. Çox yaxşı adamlar idi. Nə deyim? Gözəl qonağı idi. Şirin dilli adam idi. Sözündən doymaq olmurdu. Sazından doymaq olmurdu. Çox gözəl nağıllar dastanma söylüyordu. Dün gecə səhərə tənə çalır çağırır. Güzel ilimlerimdir, hafızım, sevmesin ve bahtımız. İshak Süleymanoğlu Sinaze esasında çekilmiş. Şöyle ses bildiğinde, evet, uzun günler, uzun haberler, en esas almayan ata, vaktiyle karşı bulunmayan ata, yuvarlan aslı sazlığı, doğru gözlüğü ve bir gün kararındaki Serdaş Ağa'daki eserlikten oğlunun ayıdır. Ata, o yani kendi sermesi değil. Ata, kaçarak gelir ve her oğlu hikaye kurulu oldu. Onun ilgilerin sazı sinesine baktısı, yanıklı bir ruhani havası var. Bunu hamdımız onu şahit olmuştu. Hemen ruhani havasıdır, çalan rehmetli Süleyman Sarası'ndır. Bugün gün burada işler geliyor. Beyler, hanımlarla bağlı. Ben sözü hanım arkadaşımız Sormaz Kürsal Yönü'ye kursum Sormaz Hanım Hüseyin Sarası'nın bağlı. Evet, Sormaz Hanım Hüseyin bizim usta sənətkarımızı belə güzel qeyd edib yaradan bir hərəkət olmuş. Sizə də təşəkkür edirəm sənətkarımız üçün. Müfət bəy, sizə də minnətdarım məni dəvət elədiyiniz üçün. Bu mikrofonum ya qarşı dəyişir. Ya da başqa mikrofonu qarşı. Mən çox xoşbəxt bir xanımam ki, özümə aşıq yaşam edəmirəm. Aşıqlı sənəfimə ustad yanında gəlməmişəm. Allah rəhmət gələsin Cəhəm ustadlara. Dədəm rəhmdan Kəmadar əminin qramafon qalları bu maşıqdan evində vardır. Və mən küçük yaşlarından birinci zilindən bu qalları oxura-oxura onların oxuduqlarını öyrənmişəm və bu gündə sizlərin qarşısında siz deyiniz kimi aşıq kimi təmsil edirəm. Və mən xoşbəxtəm ki, Kəmadarı gördüm, Allah rəhmət gələsin. Xoşbəxtəm ki, Dədə Muradı gördüm. Xoşbəxtəm ki, Aşıq Saraçlı ilə bir neçə dəfə bir məclisdə oldum. Hətta onun evində oldum. 1986-cı ildə Hüseyin Ali Məhəmmədi ilə Saraçlıya yubiyə keçirməyə getdik. Onların kəndinə. Hazırlandıq, avarlandıq. Göyçəməndiyə, meşərə, qulaq başına gedəcəkdir ki, xəbər çıxdı ki, rəhmətliyin xanımı dünyasını dəyişdi. Hamımız içəri qaçdıq ki, xanım gözlərini yumub, cənnəsini bağlayıblar, xanım ölüb. Və bu məclisimiz bağlayan başıdır. Biz yeni dövməyə olub Bakıya, arada bir 6 ay keçdi, xəbər çıxdı ki, Hüseyin Saraçlı ağır vəziyyətdə Mariyonda banisində yatıb xəstəxanada. Və biz buna getdik onun görüşünə. Gələndə biz içəri buraxmadılar ki, ağır vəziyyətdə nonsuz rejimi tanımış. Amma dedik, gəlmiş olur deyə onu görmək istəyirik. İçəri girəndə gözlərimə inanmadım. O cənnəsi bağlanan xanımı ölmüyü bizdən sonra bildik və oturub bunun yanında ona gətirilən cücə çırpasını yiyir yavaş-yavaş.
rəhmətli Sarası əmi də gözləri yoxu belə uzadı. Yaxınlaşdı o yüzündən, o yüzündən öptü. Dedim, gəl qara, mən gəlmişəm. Dedi, sən çox xoş gəlirsən, səfa gəlirsən. Mən öləcəyim, amma dedi, ölməyəcəm. Gəlib öpüşlərim məni dedi, I'm not.
Mən Rusiyanın Qeyb şəhərini gəlmişəm, Qorxmaz Muzeyyədarım. Qəlbim saz söz xidməti kimi, saz söz rolu kimi məclisə təşkil tutmuşam. Qəlbim istəyirəm mənim icazəsindən, Facebook səhifəmdən icazəsini alıb gəlmişəm. Şehir qardaşlığı hər biriniz kimi bir Qorxan balası kimi qiyabi tanıyordu. Yəni, canlı olaraq görmüşəm, Qazan səhətini qurulmayam, ümumiyyətlə açlı səhətini qurulmayam. Hər birini təsallamayıram, biraz həyəcanlıyam, bağışlayıram. Hər biriniz kimi, mən də şey, səhətli səhətin qarşısında başlayıram, onun ruhuna Ruhunun qarşısını başlayıram, Allah rəhmət gəlsin deyirəm və Zərbxan müəllimə də minnətdarlığımı bildirirəm ki, belə güzəl bir məclis təşkil edin. Adəcə mən təhqiq edəndir, Qorxanda saz məclisi, söz məclisi qurulmalı, vaxt zaman öz dəyərini təyərdir. Ona görə mən sözü açıqlarımıza bilirəm. Açıq çağındır, açıq əsək. Buyurun, söz sözündür. Hər birinizi salamlayıram. Bu məclisi təşkil edən Zərbxan müəllimə can sağlığı arzulayıram. Arzulayıram xeyir əməllərdən heç vaxt, heç birimiz əskik olmaq. Və böyük ozan üstad Söyün Saraçlı'nın bir dəfə Filarmoniyada rəhmətliyin konserti var idi, Dağlar şeiri okulub. Yerdən kimsə bir atmaca atdı ki, aşıq söyün. Bir belə ki, dağlardan yazırlar, hası dağlar güclüdür? Deyir, Ələsgərin dağlarına, Səmət Vurğunun dağlarından sonra qaranı təpələrdir. Salman Qanbəyək gözəl vurğuladı. Onun Bağdat dübeyti havası. Çay qırağına məhsul əhmə, becərsən də selə gedər. Mən çalışacağım ki, onu görüm, biraz yamçılaya bilirəm mi, yufa eləyə bilirəm mi? Və Yanıq Kərəm dastanından o vaxt idi ki, deyir, Kərəmdən bir əsər aləmət qalmamışdı Kərəmliyindən. Yüzbaşını tüy basıb, artıq qara keşiş gelib Türk paşasından sığınacaq istəmişdi. Və paşaya dedi ki, paşam sağ olsun, mən sizin bir türk oğlunun əlindən qaçıb gəlmişəm. Dedəyə, niyə qaçıb gəlirdin bir türk oğlunun əlindən? Dedəyə, mənim qızım istəyirdi. Sən də biləksə, mən dini keşiyində dayanmışam, mən qızımı heç vaxt ona verə bilmərəm, o bizim dini qəbul eləməsin. Dedi, harada o türk oğlu? Dedi, harada olsa gəlib burada bizi tapacaq. Kərəm soraqlaya-soraqlaya getdi, deyərlər ki, ustadın dilindən desək, ustad deyir, gəldi İstanbulda həmin paşanın bağını tapdı, soruşdu ki, bu yaxınlarda bir keş köç gəlibmi? Göstərdilər ki, güllü bax, keşim öyülür. Bildiyiniz kimi deyir, əslinin anası diş həkimi idi. Kərəm bir diş ağrıyırmış kimi bağda oturdu. Əsli deyir, əsli, bu türklərinə çox bilmişdi. Biz bura gələli bir həftədir. Haradan bildi ki, mən diş həkimiyəm? Gedə o xəstəni gətir, onun dişini çəkir. Əsli gəldi, və yaxud dediyimiz kimi, kərəmdən bir kərəmlik əsər-əlamət qalmamışdı. Deyir, insan bütün sifətcə dəyişsə də, yalnız insanda göz olduğu kimi qalır axıra kimi. Əsli yaxınlaşanda, kərəmi gözlərindən tanıdı. Heç bir söz deyil, mən anası oradan fikir verirdi. Qorundan tutdu, apardı əslini, kərəmi. Ay oğul, hazı dişini ağrıyır. Dedim, bu dişim ağrıyır. Dedim, barmağım dört dənə dişiyim üstünü tutdu. Mən nə biləm, hansı dişim ağrıyır? Dedi, ağrıdan mən də bilmirəm, hansı dişim ağrıyır. Çək. Harası ağrıydı, bəyəm çəkdi birini. Dedim, düz çəkmədim, düz çəkmədim. Bu minvalla. Bir neçə diş çəkdirəndən sonra əslini çağırdı ki, əsli.
bu xəstə huşunu itirə bilər. Bizi türkülər bir təhər eləyər. Gəl bu xəstənin əlini sən də başına yetir günəm. Elə ki, gəldi, əslinin əli toxundu Kərəmin başına, dedə, 32 çişinədir ki, 64 olsa elə 64-ünü də çəkdirərdim mən. Tək əslinin əli mənim başımda olsun. Bir xeyli çəkmiş qarı dedi ki, ay oğul, sən get ki, mən doktorumu tam. Deyən ürəyimə bir neçə bəs söz gəlib. Gəlsən onu deyəm, dedəyə zalim oğul, sən qızıl alqanın içindəsəm, bir söz də demək istəyirsəm. Aman nənə, dişim ağrır, amandır. Görməyəsəm, diş ağrısı yamandır. Qocalıbsan, daha gözün işləmir, əsini çəksin, əllərində fərmandır. Dedəsini diş doktoru dör, get doktorumu tam özünü malicə elətdir. Dərdi olan gərək geçsin dərmana. Yar yanında nəyim vardı nişana? Yetişmişəm əsli kimi loğmana, əsli əli yaralara dərmandı deyəndə dedi, bayaq, biz yıxısı bu kərəmdir ki, gəldi burada bizi tapdı, bir baş yüz qoydu, keşin yanına getməkdə olsun burada. Üstadın özü çox gözəl bir səhnə qurub, deyir ki, əsli deyir ki, kərəmə kərəm, əyvə Allah yıxsın dedi. Bu öydə də heç kəs yoxdur, məndən bir bursa alsan, dedi, səni bana verən Allah rahat versin dedi, belə ne verəm səni? Allah ustada rəhmət eləsin. Mən vaxtı çox almayacağım, əlbəttə söhbət çoxdur. Aşığın da beyni biraz sinən də çox gedər. Bir Bağdat dübeytisini. Gəlsəm də seylə gedər, bir oğul ki bedasıldı, günü gündən dala gedər. Şi zaman gizli alarsalar
Azerbaycan'a gelen kardeşlerimiz Nuri Paşa'yı
siz de unutmadıklarınızı biliyoruz arkadaşlar. Avrupa Türkleri olarak yakından takip ediyorum. Bütün şehitlerimize Allah'tan rahmet diliyorum. Bütün yakınlarına Allah'tan sabır diliyorum. Bunu da genel Türk arkadaşlar, Karabağ'daki son gelişmeleri biz aynı sizin duygularınıza, aynı gözlerinize Batı'da, Almanya'da bunu takip ediyoruz. Demokratik hakkımızı kullanarak caddelerde o buradaki kardeşlerimizin nasıl mağdur olduklarını, nasıl karşı karşıya zulme geldiklerini gerek Alman bakanlarına, gerek Alman vatandaşlarına bilgilendiriyoruz arkadaşlar. Dün nasıl Azerbaycan'ın yanında olduysa bugün de yanındayız. Karabağ Türk'tür, Türk kalacak arkadaşlar. Allah selamı verdim zamanı sanıyasın. Biz zaman yetişenlere borcumuz bu ihtiram. Ustad Aşık Deniz Aşık'a Allah gönül edeceğim mühendisin. Gelecek de bütün dünyasının en değişik ustadlarımıza devamları çağırlar. Aşık Deniz Aşık'ın meydana gelende sanki çoğuluydu. Otursam şanla dede korkuydu. Şimdi şanla ağabeyiydi. Gelişinden, duruşundan, o sevgi dilinde danışıyordu, sazın dilinde danışıyordu, deli dilinde danışıyordu. Bütün Türk dünyasına özünü belli eyleyen, Borçalı Mahallı'nda doğulup, bütün Türk dünyasına özünü belli eyleyen, Usta Aşık Söğün Savaşı'nın pekçe sazınla, sözünle yok, özünün mertebinle, hürmetinle de yer sağlayıcı üretler. Hüseyin Savaşçı'yı görmedim ki kiminse kendinden geri kalır. Görmedim ki kiminse doyumdan geri kalır. Hüseyin'den geri kalır. Hüseyin Savaşçı'yı görmedim ki bir köle deyen. Bazı bir uşakla görende Hüseyin Savaşçı onun karşısında bir usta intenzim ediyordu. İle bir usta dedi Hüseyin Savaşçı. Allah başlarına rahmet eylesin diye bir gün baş geçirdiğinde dost kendinde şahı oluyordu. Ustak yere girmişti, bir uşak geldi. Uşak geldi dedi, bir ayrıca sarıştı emin. Ben büyük boynu kaybettim, sen sazını bulamasa bilmedim. Öz de şahı diye, sabitin bak bir mahtı sorun üstüne koydu diye. Bu kuşak sarıştı diye, dişine şöyle kalktı, tepe durmak, giyin, saz gördü, diye bir kök, bir bağlı şahı sözüne. Yerine kalktı, tezine kalktı, ay, ay usta, ay aşı. Belki bu sabahın geleceği bir alemi, bir serkefesidir, bir dostudur, bir mellimidir. Sen ne bilsin ki bu uşağın aklı ne olacak? İnan bir de hem uşak alim dedi. O uşağı ben özüm gözümle gördüm. Ya uşak diyemedi sabahı. Zehmet dedi KGB'nin elinden bu gelene. Hüseyin Savaşçı getirdiler, bizim kızı ikisi kendinde. Hem sabahı sinesine taktılar. Orada bir uşak var idi, yetim uşak, bir kadın var idi. Geldi ki, ay söylemiş, kadın evi, buna da sadır gel. Dedi o kurbala, bir okuyorum Mahmud'a zaten, ne bilirsen. Yok, evvelce kadına dedi ki, ne, sen saz almağa pulun var mı? Kadın dur kadın idi, bilir bakır. Bizim kendi hemşe gelirdi, kohumu var idi orada. Özle Bilal oğluyla da dost sürüyor. Dedi ki, bir comuşum var, ay Hüseyin Qağa, onu satarım, sazalarım. Elə uşaq, uşaq çağırdı ki, bala, bir mahnı oxu görüm, nə bilirsən, oxu gittiğinde uşaq başladı, baş verişi yolları, əymə, ümmədi, ay qız yaxandakı qızı bu ümmədi. Qadın adı Dilbar idi, dedi, ay Dilbar başı, comuşu sat, buna arma da, bundan aşı çıxmaz. Sözün araşı, belə bir uşaq idi. Allah uşaqlara rəhmət gəlsin, ona öyrəndə bir şey yazmışam. O kitabın kim sponsorunu Allah onda saxlasın, Osmanlı saxlasın, hamınızı hoş gəlib yazından uzaqdan gələn, hamınıza, kutanınıza mürban olsun. O üçün insan yerəkəs məqərəni, hülküşü sonalar görülər ağrıya. Ahlından əliyər, dağlarında axar dərələr, sellər ağrıya. Heç kəs olmasın gözləri yaşdı, bu xəbər nə xəbər?
şeyler arıyor. Kim dedi Kale'yi yazan bile yaz, soldursun gülleri şakralı beyaz. Ey buta düşünme deme susuz, susa haray çeker, eller arıyor, borçalı yaz susar, eller arıyor. Bazı sevenetimizi unutmuruk. Her bir zeminde aferin bunu görürüz. Saz yaşayır ve biz yaşayır, halkımız yaşayır, milletimiz yaşayır, memleketimiz yaşayır. Ve bugün Azerbaycanımızın sözün əsl mənasında kahraman evlatları, kahraman oğulları, vətən uğrunda, memleket uğrunda döyüşürler, vuruşurlar. Deməli bu halk buna layıqdır ki, onun evlatları bugün sinəsini səngərlərdə sipər edib, düşmənlərimizi susdururlar. Yerinden məqamında Allah əskərlərimizi qorusun. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Hər birinizə can sağlığı arzulayıram. Və keçək saza sözə. Sən ey yolcu, yoldasansa, yol ərkana borçlusa. Cana borçluyam deme, min bir cana borçlusa. Oğrusan mı, doğrusan mı, yeter hakkın divanı. Şahenşah ol, axıttığın qətrə qana, borçlusa. Bir ana var, adı vətən, soyadı da vətəndir. Gül adı da, göy adı da vətəndir. Bayrağından bəhs eyleyən bayatı da vətəndir. Aləm sənə borçludursa, sən bir ona borçlusan. Qulluğuna bir ərzim var, ərşi gürşü bilən kəs. Bir vəfadan nə anlayar, bir vəfaya gələn kəs. Bu dastanı varaqlayıb, ağlayan kəs, gülən kəs. Unutma ki, qara tel tək, qəhrəmana borçlusan. Səadət tutanı görəndə yadıma düşdüm şeir. Doğrudan da bizim kişilərimiz qədər xanımlarımızla cəsarətdirlər, xanımlarımızla qeyrətdirlər və xalqın, millətin, məmləkətin, Azərbaycanımızın uğrunda öz əllərindən gələn əsəcəm edəlim. Göz üstündə,
kimin bizə salamı var, kimin bugün bu sazımıza, sözümüzə salamı varsa, eşq olsun, salamlar olsun hər gün. Yamandı, ay gelen aylar.
Duman da ay gelen ayda. Ve o
geldim, Adana'dan geldim. Ekrem mezarına gittim. Ben önce Borçalı Cemiyeti'ne minnettarım. Teşekkürümü bildiririm ki bire bizim en zirvede dayanan karifeyi sənətkarımız Aşıq Söyün'ün bir anım günüdür, yaş günüdür, təvəllüdüdür deyelim. Aşıq Söyün Borçalı'yı zirvelere kaldıran aşıqdır. Bütün dünyada tanınmış sənətkardır. Mən İran'a çox səfərim olur. Elə bir məclis olmaz ki, orada Aşıq Söyün'dən deyilməsin. Orada Aşıq Söyün'dən söhbət düşməsin. Onun ləngərli, Koroğlu kimi duruşundan, onun gözəl dastanından bütün aşıqlar demək olar ki, gənc gələcək, gənc nəsillər hamısı qidalanmışdır. Bir neçə sözündən demək istəyirəm, sizi yormaq fikrim yoxdur. Çünki dastanlardan mənim həmkarlarım dedi. Aşıq Söyün'ün yanına bir gün bir nəfər gətirir oğlunu qor ki, bunu Aşıq Söyün'ün sənin başına dönüm, bu uşağı örgət günən. Deyir baş üstə, gətirir bir də bir toğlu bağlıdır eşiyə. Nə olacaq yaylaqlarda sənin sudan içirlər, yavaş-yavaş uşağı Aşıq Söyün'ün nəzimə çəkəndə görür ki, yox, bu heç aşıqlıq deyil. Bir neçə ay keçəndən sonra uşaq yəsi gəlir ki, ay Aşıq Söyün, başına dönüm. Nə oldu, uşaqdan bir aşıq olacaq, bir şey çıxacaq mı? Deyir, vallaha, o oğlum, o da toğlum, göt göt burada, bundan deyir, aşıq olmaz. Allah ona rəhmət eləsin. Dastan danışırdı və mənim qardaşlarım dedi, aşıq qərib dastanından elə ki, dəli Heydər gəlir, aya deyir, mənə bir aşıq tapın, amandır. Aşıq qəribin yerini verən olsun. Gəlirlər qismətdən, aşıq qəribi tapırlar, üzünü gözünü tüy basıb, neçə il keçəndən sonra aşıq qərib deyir, gəl səsini dəyiş, səni tanımasın, dəli Heydər gəlir. Ay aşıq, ay aşıqsan, deyir bəri, deyir sazını çıxart, bir çal oxu. Elə bir səs çıxardı ki, özü qəsdən bunu tanımasın, deyir, kəs sənədən Allah batırsın. Ay deyir, süsünmək bir qılaç vuracağım, ağzını deyir, o mədisə sənə aparacağım, orada çalı oxuyasan. Orada deyərsən ki, mənim bir ağzı oxumağım mintübəndir. Allah həlini kəsər, heç kimsə mənə mintübən verməzlər, sənə səsi keçdirməzlər. Amma gəlirlər qoca sənhənin öyündə, aşan, daşan, yiyən, içən, ağaların aşıqları oxuyur, o vaxt rəsmi adət idi, hər bir aşıq aparardı. Deyirlər, aya, bu dəli Heydərin aşıqı niyə oxumur? Ağalardan biri çağırır ki, ay aşıq başına dönün, dur sən də bir ağız deyir. Deyir, valla mənim bir ağız deməyim mintübəndir. Aya deyir, elə şey olmaz. Axırı, imkanlı adamını çıxardır, mintübəndir, ala bir ağız oxu. Oxuyanda, dəli Heydər görür ki, aman Allah, bu aşığın səsi özü, elə qəribin özüdür ki, o oxudur, bu oxudur, axırla deyir, əyə saxla. Əyə, demər, baxca mənim ola, gönlünü deyir, başqaları dərə. Ala deyir, 2000 nəmə yazıcam, biri də mənim üçün oxu. Allah ona rəhmət eləsin, sizə can sağlığa. Deməli, hava da Borçalıdan olacaq, söz də elə, inşallah, Aşıq Söyündən olacaq.
kimi keçiddən aralı qalır. Əzəl cündən bəxtim.
gözü qaralı qalıb, bir maral dağlarda yaralı qalıb. Ahı o çöndürür, ay dədə Cəmal, dərd bizi öldürür, ay dədə Cəmal. Allah dərd verməsin. Və hörmətli və əziz tamaşaçılar, mən bura tək gəlməmişəm. Ustadım, böyük insan, Qəzənfər Sazmət mən buraya təşrif buyurmuşam. Və sizin bütün auditoriya, sizin icazənizlə ustadımdan bir şeylə debeytə havası oxumaq istəyərdim. Rəhmətli Hüseyn Saraçlının səsi ilə biz o vaxtdan tanışıydıq. O, bu taydan o taya, güneydən kuzeyə bir körpü idi. Yəni, bizdə belə deyərdilər, deyərdilər, görəsən, bu Hüseyn Saraçlı ya Aşıq Kamanda rəhmətli, bunları gedib görmək olarmı? Orada Güney Azərbaycanda Hüseyn Saraçlı məktəbi var. Yəni, belə deyək ki, Hüseyn Saraçlının boğazı ilə çalışardılar ki, onun boğazı ilə oxusunlar, kamandarın boğazı ilə oxusunlar. Bunlar özü o taydan bu taya bizə bir körpü yaradı. Burada rəhmətli Hüseyn Saraçlı görənlər var. Ancaq biz səsi ilə, sazı ilə, boğazı ilə və onun sazının ahəngində iki Azərbaycanın birləşməsi ilə tanışırıq. Mən bir dənə bu saz havalarından ibarət 85-86 ildə yazdığım da şeir oxuyacağım sizə. Nədir o çaldığın hava sazında?
aman rastla çal, tel yandı aşıq. Zarıncı kələmin od vurur elə, muğay yandı aşıq, mil yandı aşıq. Cığalı təclislə başla divanı, cəngi köroğlu ilə tutaq sultanı, qurbəti ilə tutaq dilqəm dastanı, səhərlər çal, göycə göl yandı aşıq. Baş sarı telində asılır mənsur, Naxçıvan ucadır, İravan şükür, Dobeyti doğanda yenə zil şərur, Xan çobanı ilə sel yandı aşıq. Azaflı tək Dubeyti çal yarat sən də, Ədalət qurbanı olsan vətəndə, Ruhanı ruh olsun, ruhsuz bədəndə, Yanıq kərəmi ilə el yandı aşıq. Kərəm köşkü qaldı yalqız yurt geri, Şəqayıq gülündə çal süsənbəri, Dağlar çiçəki ilə yandı o şəri, Kəndimizdə incə gül yandı aşıq. Qaraçı qoy etsin yenə bayramı, Sarı köynə yoxur bahar əyyamı, Soban yaylağından dolduraq camı, Dağlar boyatı ilə çöl yandı aşıq. 5-15 havada haray çalırsan, 5-dən 15-in 75 havadan ibarətdir. 5-15 havada haray çalırsan, söylə bu sirri sən kimdən alırsan, günəş qocalar mı, ay qocalırsan, günlər aya döndü, il yandı aşıq. Kərəmi ilə gəldi Hüseyni ilə, secahda mizrabı asla ürtələ, baş mühəmməz sasın verməmiş gələ, Hicrani bəndə çal, zil yandı aşıq. Dağlarla açdı səhəri, sildi gözlərdəki üssə kələri, dili sözlü gəzdi, sinəsi sazlı, beləcə keçirdi ömrü illəri. Ruhu qıda verdi, dilə dar verdi, hər iki gün çiçəyə bir həyat verdi, şirin ləhcəsi ilə qəlblərə sazın belədir olur, sazın çiğinlərdə olur. Bu cümrədə olmaq, sizin olmaq, birlikdə olmaq həqiqətən əməsi olur. Söz verənlərimizə, bu öyrənlərimizə həqiqətən təşəkkür edirik. Çox sağ olun, var olun. Şəhər Saraslı.
məclisi bu gün bizim hamımızı xoşhal eləyib. Mənim böyük hörmətim var bir aşıq kimi, onun vurğunuyam. Ancaq görməmişəm mahnılarına, sazına, sözünə hörmət eləmişəm, diqqətlə qulaq asmışam. Sağ olun, təşəkkür edirəm. Sizə də təşəkkür edirəm. Sağ olun, qədər. Qədər sağ olun. Əzər olunlar. Elə hesab edirəm ki, artıq məclisi yekunlaşdırmaq məqamı gəlirdi. İndi ürəyində söz demək istəyənlər varsa, ürəyində söz qalan varsa, buyursun, ona da söz verməyə hazırıq. Əgər söz demək istəyən yoxsa, onda Borçalı İctimaiyyəti Cəmiyyəti Zəlman Məhmədinə söz verib, məclisi yekunlaşdırsın. Ondan sonra da Qaradurunu ilə havasına sağlaşır. Allah'a emanet olun. Şu an Peygamber'in tel bağlı olarak hem de bizim bakış
üzlərimizi, həm də bizim təhsillərimizi, xanımlar var, burada hər birinin qələb əhliləri, söz əhliləri, jurnalistlər, yəni araşıcı, tərbiyatçılar var. O cümlədən Güney Azərbaycanlı dəyərli dostlarımız var. O cümlədən bizim Afrika burada, Güney Azərbaycan burada, Qarabağ burada, hamımız buradayıq, Anadolu buradadır. Əsas bəy, sən təşəkkür edirəm, sən dinləyəm. Yəni, bu üçü qara çöpünlər, eşq olsun sizlərə. Orada da söz adamlar var, amma salmana elə bir möhür vermiş ki, sizin hamınız yanınızda danışdı. Eşq olsun, yəni biz birlik və bərabərlik içərisində salamlara gedək. Bizim iyul ayı, yəni bizim dostlarımızın Temmuz ayı 26-cı ənənəvi Elat bayramımızı. Bu il 8-ci olacaq. Mənə yasaq qoymaya bilər, qoya bilərlər, onu uzadara bilərlər, özləri bilər. Amma elə yerindədir, dostlarımız da yerindədir, millətimiz də yerindədir, onu daşacaq, o bizim daşacaq. Bax, hala haqqımız olan haqqımızı əldə edəcəyik. Bu bayramımız, bu başçı mübarək olsun. Büyükü Söyüd Sarakçı ışığında, onun ruhun ışığında biz Elat havası çaldıq. Elat ne hazırlaşırıq? Bu günləri onun başlanmışıq. Hər kəsi bu gündən gecəli gündüzü Borçalı Türklərinin yanına səsləyirik. Borçalı Türklərinin tövbülü üçün etdiyimiz canlar öz məhərəsi versin. Bizim ozanlarımıza Təmir Xan, deməli Əşrəf bəy, Kirət bəy, Təşkilat başçılarımız hər birinizə təşəkkür edirəm. Amma buradan bir irazı edirəm. Bir dostum mənə dedi ki, ayaqlar ne diyalara döyür, doğrudan da. Mən bundan sonra sizdən bir faizçi olacaq. Həm də hər üçümüz bu illərə el alanı adına layiq görürsünüz. Bu sizin halal haqqınızı. Bunu biz Borçalı Elat bədəliyyətlərində təqdim edəcəyik. Amma bundan sonra bütün tədbirlərdə açıq cahiliyyə böyüklərin mühəllədi qiyafəri isə yarışıqlı, möhkəşəm və açıq bir tarzı kimi onun vuruşuna, oturuşuna, davranışına uyğur. Bax, Açıq Murad'ın tələbəsi olaraq bax, bunun kimi qiyafəri olasınız. Bayramımız mübarək olsun, günümüz mübarək olsun. Sözü dinləyən ürəyində qalan varsa, valla Salman Bey deyir, o da desin. Yəni bu məsəl ki, mən sözü verməkdə, bu böyük eğitlərdirsinizi, orta tərdirsinizi ifadə olundu. Var onun bayramı barış olsun, Qafqaz Bey. Salman Bey deyir ki, bir el havasıyla, elat havasıyla bizi yola salın. Elə boy həm də mükəmməsiz olsun. Nəfər məsələ.